Salam dəyərli izləyicilərimiz. Xırdalan şəhərində icra hakimiyyətinin yaxınlığında 2 sot torpaqda inşa edilmiş, 2 mərtəbəli, 6 qarajlı, 5 otaqlı, tam təmirli həyət evi satılır. Evin geniş əyə divar, fondamenti beton karkaslı, cüt daşla tikilib, kəmərləri atılıb və ən əsası mərtəbələr arası monolit betondur. Evin birinci mərtəbəsində yerləşir, 2 maşınlıq geniş qarajı və 2 ədəd Otaq yerləşir. Tam yaşayış ərazisində yerləşir, küçəsi asfaltdır. Qazı, suyu, işığı daimidir, sənədi isə qutçadır. Evin yanında məktəb, bağça, dayanacaq park və ticarət obyektləri var. 1-ci mərtəbədə belə bir otaq yerləşir. Döşəməsi istiboldur və granit mərmərdəndir. Çox münasib qiymətə təklif olunur. Qiymət haqqında ətraflı məlumat isə videonun açıqlama bölməsində qeyd olunub. Daha ətraflı məlumatı açıqlama bölməsindən nəzərdə edə bilərsiniz. Fikirlərinizi isə şərh bölməsində qeyd edə bilərsiniz. Sizin fikirləriniz bizim üçün əhəmiyyətlidir. Burda isə yerləşir mətbəx, salon, studiya şəklində. Kombi xətləri çəkilib, radiatorlarla aparatın quraşdırılması qalır. İkinci mərtəbədə yerləşən mətbəxlə otağın döşəməsi həm granit mərmərdir, həm də isti poldur. Dəyərli izləyicilərimiz, sizin də satışda olan daşınmaz əmlaklarınız varsa, buyurub bizə müraciət edə bilərsiniz. Satışında və reklamında sizlərə yardımçı ola bilərik. O cümlədən kanalımızda yerləşdirilən reklamlarımızın qiymətlərində endirimlərimiz var. Buyurub endirimlərimizdən yararlana bilərsiniz. Satışda hər növdə, hər zövqə, hər büdcəyə uyğun daşınmaz əmlaklarımız var: villalar, həyət evləri, bina evləri, torpaq sahələri və obyektlər. İndi isə evin içərisinə daha yaxından tanış olaq. Evin ümumi sahəsi isə 180 kvadrat metrdir. Hər iki mərtəbədə kombi xətləri çəkilib, radiatorlarla aparatın quraşdırılması qalır. Evin təmirində keyfiyyətli bahalı materiallardan istifadə edilib, zövqlə təmir olunub. O cümlədən tikintisində də keyfiyyətli materiallardan istifadə edilib. Burda yerləşir 2-ci mərtəbədəki mətbəx. Burda isə evin qonaq otağı yerləşir. Dəyərliz izləyicilərimiz kanalımıza abunə olub bildirişləri açıb videolarımızı bəyənib paylaşmağı unutmayın ki, gündəlik yenilənən yeni-yeni videolarımızla daha yaxından tanış ola biləsiniz. Qonaq otağının tavanı dizaynla işlənilib. Pəncərəsi birbaşa evin həyətinə baxır. Geniş qonaq otağıdır. Qeyd etdiyim kimi, qaz və su yaşığı daimidir, sənədə kubçadır. Burda isə yataq otaqlarından biri yerləşir. Beləliklə evin birinci mərtəbəsində yerləşdiyi iki maşınlıq qaraj və bir otaq, bir mətbəx, ikinci mərtəbədə isə yerləşir: iki yataq otağı, qonaq otağı, mətbəx, sanitar qovşağı və dəhlizi. Burda isə ikinci yataq otağı yerləşir. Kamirdən sonra evdə yaşayış olmayıb. Burda isə evin sanitar qurşağı yerləşir, aksesuarlar quraşdırılıb, hazırdır. Dəyərli vaxtını zərif videolarımıza baxdığınız üçün hər birinizə təşəkkür edirik.